Salam, hər vaxtın xeyir olsun. Biləcəri qəsəbəsində yeni bir həyəti müstəşəkə çıxıb. Buyurun, baxın. Evin ümumi görünüşüdür bu. Bura həyətidir. Altı qaraj devdir, üç otaqdan ibarətdir. Qoşadaşdan tikilib. Bura qarajıdır, tam təmirli evdir. Bu sizədə belə bir yer var. Qalxaq ikinci mərtəbəsinə. Bura dəhlizidir. Bu sizədə mətbəxtdir. Yola çıxaq, yaxın məsələdə yerləşir bu. Çox sərfəli bir variantdır. Təcili satılır. Bu santa qovşağıdır. Bura yataq otağının biri. Bura ikinci yataq otağı, geniş yataq otağı var burada. Bura isə qonaq otağıdır. Tam təmirli evdir. Evin üçün qiyməti qoyulub. 47 min manat real alıcı üçün indirim olunacaq. Çox düşmə bir variantdır. Maraqlanmaq istəyənlər bizim qeyd olunan nömrə ilə əlaqə saxlasın. Biz ətraflı məlumat verərik. Kanalımıza abunə olmağı unutmayın. Kanalımızda hər qiymət evlərimiz var. Sağ olun, bugünə bu qədər, təşəkkür edək.